Qubaqnalıq yolunda baş vermiş qar uçqununun fəsadları təmizlənsə də yenidən uçqun baş verib. Yolun 30-cu kilometrliyindən 33-cü kilometrliyinə qədər olan hissədə hərəkət dayanıb. Qeyd edək ki, qar uçqunun nəticəsində Qırıs, Cek, Əlik, Haput, Bostankeş, Qalaxudat və Qnalıq kəndlərinin rayon mərkəzi ilə əlaqələri kəsilib. Azərbaycan Avtomobil Yolları Dövlət Agentliyi isə hadisə ilə bağlı məlumat yayıb, məlumatda deyilir. Bir neçə gündür ki, dağlıq ərazilərdə davam edən qeyri-sabit hava şəraiti və qarın yağmasına baxmayaraq, Azərbaycan Avtomobil Yolları Dövlət Agentliyinin canlı qüvvə və texnikalara ərazilərə səfərbər olunub, gücləndirilmiş iş rejimində avtomobil yollarında qarın yağması ilə əlaqədar yaranan problemlər aradan qaldırılır. Ərazidə olan əməkdaşların və texnikanın köməkliyi ilə yolda qalan vətəndaşlar ərazidən çıxarılıb. Əraziyə əlavə texnika və canlı qüvvə cəlb olunub. Qeyri-sabit hava şəraiti və relyefin çətin olmasına baxmayaraq yolun axşam saatlarına qədər açılması üçün işlər mümkün dərəcədə sürətlə aparılır. Təcrübəsi az olan və əraziyə bələd olmayan sürücülərdən avtonəqliyyat vasitəsi hava şəraitinə uyğun təchiz olunmayanlardan sözü gedən yoldan istifadə etməsi tövsiyə olunmur.